Salam əziz uşaqlar, xoş gördük sizi. Bizim bugünkü dərsimiz 3 rəqəmli ədədi 1 rəqəmli ədədə vurma. Sütun şəkildə vurmanı bugün öyrənəcəyik. Dəftər və qələminizi götürün, mənə diqqətlə qulaq asın. Misalları sütun şəklində yazmaqla həll edək. Baxın uşaqlar, təklik təkliyin altında yazılıb. Biz sütun şəklində misalları qurarkən buna diqqət yetirməliyik. Əvvəlcə biz nə edirik uşaqlar? Əvvəlcə 4-ü təkliyə vurmalıyıq. 4 vur 7 təklik. Neçə edər? 28 edər. 8 təkliyi yazırıq. 2 onluğu yadda saxlayırıq. 4-ü 1 onluğa vururuq. 4 onluq və 2 onluq da yadda saxlamışdıq. 6 onluq edər. 4-ü 2 yüzlüyə vururuq. Bu zaman 8 yüzlük edər. Deməli, 868 edər. İndi isə gəlin 218 vur 3 misalını həll edək. 3-ü 8 təkliyə vururuq. Neçə edər? 24 edər. 4 təkliyi yazırıq, 2 onluğu yadda saxlayırıq. 3-ü 1 onluğa vururuq. 3, 2 onluğu da üzərinə gəlirik. 5, 3 vur 2 yüzlük, 6 yüzlük edər. 654. 223 vur 4. Nə edirik? 4-ü 3 təkliyə vururuq. 4 vur 3, 12. 2 təkliyi yazırıq, 1 onluğu yadda saxlayırıq. 4-ü 2 onluğa vururuq, 8. 1 onluq da yadımızdaydı, onu da üzərinə gəlirik, 9 onluq. 4-ü 2 yüzlüyə vururuq, 8 yüzlük edər, 892. 110 vur 7. 7-ni 0-a vururuq, yəni 0 təkliyə vururuq. 7 vur 0, 0 edər. İstənilən ədədi 0-a vurduqda 0 edər. 7 vur 1 onluq, neçə edər? 7 onluq edər. 7 vur 1 yüzlük, 7 yüzlük edər. 316 vur 2. 2-ni əvvəlcə 6-ya vururuq, yəni 6 təkliyə vururuq. Neçə edir? 12 edir. 2 təkliyi yazırıq, 1 onluğu yadda saxlayırıq. 2 vur 1 onluq, 2 onluq və 1 onluq da yadımızda saxlamışdıq. Onu üzərinə gəlirik, 3 onluq edər. 2 vur 3 yüzlük, 6 yüzlük edər. 119 vur 5. 5-i 9 təkliyə vururuq. 5 vur 9, 45 edər. 5 təkliyi yazırıq, 4 onluğu yadda saxlayırıq. 5 vur 1 onluq. 5, 4 onluq da yadımızda saxlamışdıq, onun üzərinə gəlirik, 9 onluq edər. 5-i 1 yüzlüyə vururuq, 5 yüzlük edər, 595 etdi. Elnarə hər gün 2 stəkan süd içir. Bu hesabla Elnarə oktyabr, noyabr, dekabr, yanvar ayları ərzində cəmi neçə stəkan süd içər? Uşaqlar, biz bildik ki, bir gün ərzində Elnarə 2 stəkan süd içir. Bəs bu hesabla biz oktyabr, noyabr, dekabr və yanvar aylarında Elnarənin cəmi neçə stəkan süd içdiyini tapmalıyıq. Əvvəlcə biz nəyi bilməliyik? Əvvəlcə biz bilməliyik ki, bu aylar neçə günlükdür? Oktyabr ayında neçə gün var uşaqlar? Oktyabr 31 gün var. Noyabr ayında 30 gün var. Dekabr ayında 31 gün var və yanvar ayında 31 gün var. Uşaqlar, əgər hər gün Elnarə 2 stəkan süd içirsə, bu hesabla cəmi nə qədər süd içdiyini tapmaq üçün əvvəlcə biz hər ay neçə stəkan süd içdiyini tapmalıyıq. Oktyabrda 31 gün var və hər gün 2 stəkan süd içilir. Deməli, oktyabr ayında cəmi nə qədər süd içilir? Bunun üçün nə edirik? 31-i 2-yə vururuq. 31 vur 2, 62. Deməli, oktyabr ayında Elnarə 62 stəkan süd içir. Noyabr ayında 30 gündür. Hər gün 2 stəkan süd içir. 30-u 2-yə vururuq. Neçə edər? 60 edər. Dekabr ayında 31 gün var və hər gün 2 stəkan süd içir.
31'i 2'ye vururuq. 62'dir. Yanvar ayında da 31 gün var və hər gün 2 stəkan süd içilir. O da 62 edər. Deməli, uşaqlar, oktyabr ayında 62, noyabr ayında 60, dekabr ayında 62, yanvar ayında 62 stəkan süd içir Elnarə. Cəmi neçə stəkan süd içir? Bunu necə taparıq? Bunun üçün biz nə etməliyik? Ədədləri toplamalıyıq. 62, üstəgəl 60, üstəgəl 62, üstəgəl 62. Uşaqlar, gəlin sətirlə toplayaq. Əvvəlcə təkrik mərtəbəsini toplayaq. 2 təkrik üstəgəl 0, 2, üstəgəl 2 təkrik 4, üstəgəl 2 təkrik 6 təkrik edər. İndi isə gəlin 10-luq mərtəbə vahidlərini toplayaq. 6 onluq, üstəgəl 6, 12, üstəgəl 6, 18, üstəgəl 6, 24 onluq edər. Yəni, 246. Uşaqlar, məsələni başqa cür necə həll edə bilərik? Gəlin növbəti üsula baxaq. Biz bildik ki, bu aylar neçə gündür? Biz hər bir ayı toplayaraq, sonra aldığımız nəticəni 2-yə vurmaqla da məsələni həll edə bilərik. Gəlin baxaq uşaqlar, yəni necə edə bilərik ikinci üsulla? 31, üstəgəl 30, üstəgəl 31, üstəgəl 31. Bunlar aylar üzrə günlərdir və hər gün 2 stəkan süd içilirsə nə edirik? Bunları 2-yə vururuq. 2-yə vurmaq üçün əvvəlcə mötərizənin içini topluyuruq. Gəlin təkrik mərtəbəsindən başlayaq. 1 üstəgəl 0, 1 üstəgəl 1, 2 üstəgəl 1, 3 təkrik edər. Gəlin 10-luq mərtəbəsinə baxaq. 3 üstəgəl 3, 6 üstəgəl 3, 9 üstəgəl 3, 12. 123. 123-ü vururuq 2-yə. Gəlin 123 vur 2-ni sütun şəklində yazmaqla həll edək. 123 vur 2. Nə edirik? 2-ni 3 təkliyə vururuq, 6. 2-ni 2 onluğa vururuq, 4 onluq. 2-ni 1 yüzlüyə vururuq, 2 yüzlük edər. Neçə etdi? 246 etdi. Deməli, biz tapdıq ki, Elnarə oktyabr, noyabr, dekabr və yanvar aylarında hər gün 2 stəkan süd içərsə, cəmi 246 stəkan süd içmiş olar. Namiqin iş yeri ilə evi arasındakı məsafə 145 metrdir. Namiq 3 dəfə işə gedib gəldikdə neçə metr yol getmiş olar? Ev ilə iş yerinin arasındakı məsafə 145 metrdir. Namiq neçə dəfə gedir gəlir? 3 dəfə gedib gəlir. Uşaqlar, 3 dəfə gedib gəlmək neçə gedişdir? 1, 2, 3, 4, 5, 6. Bunu biz necə tapdıq? 3 dəfə gedir gəlir və baxın uşaqlar, evdən iş yerdə və iş yerindən evə gedirsə, deməli 2 gediş getmiş olur. Beləliklə biz 3-ü 2-yə vurmaqla neçə gediş olduğunu tapa bilərik. 3 vur 2. Neçə elədi? 6 elədi. Deməli, Namiq 6 dəfə gedib gəlir. Uşaqlar, əgər evlə iş yeri arasındakı məsafə 145 metrdirsə və bunu Namiq 6 dəfə gedibsə, deməli, cəmi nə qədər yol getmiş olar? 145-i 6-ya vurmaqla tapa bilərik. 145 vur 6. Uşaqlar, gəlin 145-i 6-ya vurmaq üçün sütun şəklində yazaq və həll edək. 145 vur 6. 6-nı 5 təkliyə vururuq. Neçə edər? 30 edər. 0-ı yazırıq. 3 onluğu yadda saxlayırıq. 6 vur 4 onluq, 24 onluq. 3 onluqda yadda qalmışdı 27 onluq. 7 təkliyi yazırıq. 2 yüzlüyü yadda saxlayırıq. 6 vur 1 yüzlük, 6 yüzlük. 2 yüzlük də yaddaydı. Onu da üzərinə gəlirik. 8 yüzlük edər. Deməli, Namiq
3 dəfə işə gedib gəldikdə 870 metr yol getmiş olur. Bir qutu şəkər buranın qiyməti 5 manatdır. Mağaza 117 qutu şəkər buranın satışından neçə manat əldə edər? Uşaqlar, bir qutu şəkər bura neçəyədir? 5 manatdır. Deməli, bir qutu 5 manatadır. Əgər 117 qutu satılarsa, 117 qutu satılarsa, neçə manat gəlir əldə olunar? Bunun üçün nə edirik? 117-ni 5 dəfə artırırıq. 5 dəfə artırmaq, yəni 117-ni 5-ə vurmaq deməkdir. 117 vur 5. Gəlin sütunla həll edək. Nə edirik əvvəlcə? 5-i 7 təkliyə vururuq. 35 edir. 5 təkliyi yazırıq. 3 onluğu yadda saxlayırıq. 5-i 1 onluğa vururuq. 5, 3 onluq da yadda saxlamışdıq. Üzərinə gəlirik. 8 onluq. 5-i 1 yüzlüyə vururuq. 5 yüzlük edər. 585. Deməli, mağaza 117 qutu şəkər buranın satışından 585 manat əldə etmiş olar. Uşaqlar, dərslik səhifə 111-də 1, 3, 5 nömrəli tapşırıqları həll edərsiniz. Sağ olun uşaqlar, sağlam olun. Salam əziz uşaqlar, gününüz uğurlu olsun. Əziz balalar, xatırlayırsınız ki, keçən dərslərimizin birində sizinlə təhlükəli təbiət hadisələri haqqında söhbət aparmışdıq. Məsələn, torpaq sürüşməsi, zəlzələlər, vulkan püskürməsi və s. bunlar haqqında danışmışdıq. Onların insan həyatında göstərdiyi təsirləri nümunə göstərmişdik. Əziz balalar, onu da qeyd elədik ki, təhlükəli təbiət hadisələri fövqəladə hadisələrdir. Fövqəladə hadisələr təkcə təbii xarakterli təbiət hadisələri deyil. Fövqəladə hadisələr həm də texnogen xarakterli hadisələrə də deyilir. Deməli, belə nəticəyə gəlirik ki, fövqəladə hadisələrin iki növü var. Təbii xarakterli və bir də texnogen xarakterli fövqəladə hadisələr. Bunların hər ikisi insan həyatına böyük ziyanlar vurur, insan tələfatı ilə nəticələnə bilir. Bu, onların oxşar cəhətləridir. Lakin, hər ikisinin də yaranma səbəbləri, onları yaradan səbəblər müxtəlifdirlər. Biz artıq təbii xarakterli fövqəladə hadisələr haqqında məlumata malikik. Bugün isə sizinlə texnogen xarakterli fövqəladə hadisələr haqqında danışacağıq. Təbii xarakterli fövqəladə hadisələr ta qədim zamanlardan insanlara məlum olmuşdur. Lakin texnogen xarakterli hadisələr isə məhz elmin, texnikanın inkişafı nəticəsində, insanın həyatının fəaliyyətinin dəyişilməsi nəticəsində meydana gələn hadisələrdir. Həmin hadisələri aşağıdakı kimi qruplaşdıra bilərik. Deməli, texnogen xarakterli fövqəladə hadisələr bunlar aid ola bilər. Nəqliyyat qəzaları, yanğınlar və partlayışlar, böyük su qurğularında baş verən qəzalar və zərərli maddələrin yayılması ilə müşahidə olunan qəzalar. Uşaqlar, siz onların hər birinə aid şəkilləri də görürsünüz. Baxın, indi ayrı-ayrılıqda bu qrupları bir-bir təhlil edəcəyik. Texnogen xarakterli hadisələr insan həyatına vurduğu ziyanla bərabər, eyni zamanda ətraf aləmə də, canlılar aləminə də təsirsiz keçmir. Belə ki, bu qəzalar zamanı ətraf aləm, ekologiya bundan zərər görür və kənd təsərrüfatı məhsullarına, eləcə də təbiətə, bütün canlılar aləminə mənfi təsir göstərir. Əziz balalar, birinci başlayaq nəqliyyat qəzalarından. Nəqliyyat qəzaları da texnogen qəzalara aiddir. Məsələn, təyyarə qəzaları, avtomobil qəzaları, gəmi batması və yaxud da ki, qatarların toqquşması, bu kimi nəqliyyat hadisələri texnogen qəzalara aid olunə bilər. Bu hadisələr zamanı nəinki oradakı insanlar xəsarət alırlar, eyni zamanda ətraf aləm də həmin qəzanın baş verdiyi sahələr də böyük ziyan görür. Dünya tarixində də bu cür qəzaların baş verilməsi görülmüşdür. Bu cür qəzalar zamanı insan tələfatının baş verdiyi qeydə alınmışdır.
Növbəti texnogen qəzalar növlərinə zərərli maddələrin yayılması ilə müşayiət olunan qəzalardır. Bu qəzalar böyük miqyasa sahib olur və böyük sahələri əhatə edir. Bu cür qəzalar daha çox partlayışlar, yanğınlarla nəticələnir. Həmin qəzalar nəticəsində insan tələfatı ilə nəticələnsə də, ancaq bu, bunun görsənən tərəfidir. Həmin partlayışlardan sonra baş verən fəsadlar isə daha qorxuludur. Çünki bu cür partlayışlar zamanı havaya yayılan zəhərli maddələr insanı demək olar ki, uzun müddət izləyir. Belə ki, bu zaman havaya yayılan həmin zəhərli maddələr torpağa, suya, bitkilərə, bax bu havaya hopur və insanlar oradan qidalandıqca təbii ki, zəhərlənir. Belə zəhərlənmələrdən biri də keçən əsrdə, daha dəqiq desək 1986-cı ildə Ukrayna Respublikasının Çernobil şəhərində baş vermişdir. Belə ki, burada atom elektrik stansiyasında qəza baş vermişdir. Bu qəza nəticəsində 7000-ə yaxın insan həlak olmuşdur. Minlərlə insan zəhərlənmişdir, xəstəliyə düçar olunmuşdur. Həmin şəhər bizim ölkənin sərhədlərindən xeyli aralıda yerləşməsinə baxmayaraq, bizim ölkəmizdən də bunun fəsadları yan keçməmişdir. Belə ki, həmin partlayış zamanı havaya buraxılan kimyəvi maddələr havanı çirkləndirmiş və həmin havanın da bizim ölkəmizin də kənd təsərrüfatı məhsullarına birbaşa təsir eləmişdir. Burada torpaq, hava zəhərlənmiş və oradan yetişən bitkilər həm keyfiyyətlərini itirmişlər, keyfiyyətləri aşağı düşmüşdür, həm də torpağın məhsuldarlığı azalmışdır. Eyni zamanda oradan bitən meyvə tərəvəzlər də öz formalarını dəyişmişdir. Əziz uşaqlar, ekranda da görürsünüz, həmin formasını dəyişmiş bitkilər hansı formaya düşürlər, necə olurlar? Baxın, bunların hamısı havada olan o zəhərli, kimyavi maddələrin torpağa, suya, havaya qatışması nəticəsində baş verir. Onu da qeyd eləyək ki, nəinki bitkilər bundan əziyyət çəkmişdir. Bu zəhərlənmədən eyni zamanda minlərlə insan da şikəst qalmışdır. Növbəti texnogen qəzaların növlərinə neft mədənlərində baş verən texnogen qəzaları misal göstərə bilərik. Böyük su hövzələrinin dərin qatlarından çıxarılan neftin və yaxud da ki, su nəqliyyatı vasitəsilə daşınan neft qəzaları böyük fəsadlarla nəticələnir. Belə ki, bu zaman böyük neft kütlələri suya axıdılır və suyun üzərində neft ləkələri yaranır və həmin ləkələr də oradakı canlıları məhv edir, orada yaşayışı mümkünsüz edir. Eyni zamanda canlıları məhvinə, həm də ki, suyun çirklənməsinə səbəb olur. Şəkildən də görürsünüz ki, əziz uşaqlar, necə neft dağılmış dənizdə canlıların, quşların və yaxud da ki, balıqların yaşaması qeyri-mümkündür. Həmin canlılar oradaca məhv olurlar. Əziz şagirdlər, texnogen qəzalar yalnız insanın səhvi ucbatından qəza nəticəsində baş verməyə də bilər. Belə ki, təbii fəlakətlər də texnogen qəzalara yol aça biləcək səbəblərdən ola bilər. Bu zaman müxtəlif təbii təhlükəli hadisələr, yəni təhlükəli təbiət hadisələri baş verir və bunun nəticəsində də həmin texnogen qəzaların yaranmasına yol açır. Belə hadisələrdən biri 2011-ci ildə Yaponiyada baş vermişdir. Güclü zəlzələ nəticəsində yeraltı silkələnmələr baş vermiş və orada mövcud olan atom elektrik stansiyasında qəza baş vermişdir. Həmin qəza nəticəsində minlərlə insan ölmüş və ən qorxulusu isə uzun illərdən bəri keçməyən, uzun illərdən bəri artıq qarşısı alına bilməyən radiasiya, yəni kimyavi maddələr havaya buraxılmışdır. Həmin radiasiyanın, yəni kimyavi maddələrin havaya buraxılması nəticəsində indinin özünə qədər də torpaq, su zəhərlənmiş və orada bitən təsərrüfat məhsulları dəyişikliyə məruz qalmış, formasını dəyişmiş, torpağın məhsuldarlığı azalmışdır. Baxın, bu cürə hadisələr daha çox sənaye müəssisələrində, fabrik, zavodlarda da baş verə bilər. Texnogen xarakterli fövqəladə halların qarşısını almaq üçün insanlar sənaye müəssisələrində, nəqliyyatda və digər qəza təhlükəsi olan yerlərdə qaydalara ciddi şəkildə əməl eləməlidirlər. Görürsünüz ki, əgər biz təbiəti qorusaq, biz təbiətə qayğı göstərsək, təbii ki, bu hadisələrin heç biri baş verməyəcəkdir. Şəkildən də görürsünüz ki, necə təbiətimiz korlanır, ekologiyamız zəhərlənir.
Bax, bunun da hamısı texnogen qəzaların, yəni birbaşa insanların məsuliyyətsizliyinin, işinə etinasız yanaşmağının və yaxud da ki, bəzən də olur ki, qaydalara əməl edilməməsi nəticəsində baş verir. Əziz balalar, bugün sizinlə biz fövqəladə hadisələr haqqında danışdıq, texnogen xarakterli fövqəladə hadisələr haqqında danışdıq və öyrəndik ki, texnogen qəzalar insanların fəaliyyəti nəticəsində meydana gəlir və qəza, yanğın, partlayış və s. bu kimi formalarda təzahür edir. Təbii xarakterli fövqəladə hallardan fərqli olaraq, böyük miqyaslı texnogen qəzalar ətraf mühitə təsir göstərərək orqanizmlərdə ciddi dəyişikliklərə səbəb ola bilər. Gəlin, indi isə bir neçə tapşırıq yerinə yetirək və öyrəndiklərimizi nə dərəcədə mənimsədiyimizi müəyyən edək. Burada diaqram göstərilmişdir. Diaqramın hər iki tərəfində fövqəladə hadisələrin adı yazılmışdır. Bunların oxşar və fərqli cəhətlərini müəyyən eləməyimiz lazımdır. Texnogen qəzalar, təbii fövqəladə hadisələr. Xatırlayırsınızsa, dərsin əvvəlində də bildirdim ki, hər ikisi fövqəladə hadisələrdir və hər ikisi insan tələfatı ilə nəticələnə bilir. Eyni zamanda ətraf sahələrində xələl görməsi ilə nəticələnə bilən hadisələrdir. Amma bunların fərqli cəhətləri də vardır. Belə ki, hər ikisinin yaranma səbəbləri müxtəlifdir. Məsələn, təbii fövqəladə hadisələr insan müdaxiləsi olmadan baş verən hadisələrdir. Zəlzələlərdir, vulkanlardır, torpaq sürüşməsidir. Amma texnogen xarakterli qəzalar isə birbaşa insan ehtiyatsızlığı, məsuliyyətsizliyi ucbatından baş verən hadisələrdir. Siz də dəftərinizdə bu diaqramı çəkin və mənim söyləmədiyim digər fərqlərini də özünüz düşünüb yazarsınız. Bu tapşırıqda isə şəkildə təsvir olunanları qruplaşdırmalıyıq. Hansıları texnogen qəzalardır, hansılarsa təbii fövqəladə hadisələrdir. Gəlin, baxaq uşaqlar, birinci şəkildə nə təsvir olunub? Gördüyünüz kimi, zavod, fabriklərdən çıxan tüstülər, qəza nəticəsində çıxan partlayışlar, yanğınlar. Bunlar hansı fövqəladə hadisələrdir? Bəli, insan məsuliyyətsizliyi, ehtiyatsızlığı nəticəsində yaranan texnogen qəzalar. Növbəti şəkilə baxırıq. Burada isə burulğan, tufan şəkli təsvir olunmuşdur. Təbii ki, bu insan müdaxiləsi olmadan təhlükəli təbiət hadisəsidir. Ona görə bunu təbii fövqəladə hadisəyə aid edəcək. Növbəti şəkildə isə avtomobil qəzası baş vermişdir. Biz sizinlə texnogen xarakterli fövqəladə hadisələrin qruplaşdıranda onlardan bir növünün də məhz nəqliyyat vasitələrində baş verən hadisələri söyləmişdik. Burada da gördüyünüz kimi avtomobil qəzası baş vermişdir. Bu da texnogen qəza sayılır. Digər şəkildə isə torpaq sürüşməsi təsvir olunmuşdur. Bu isə insan müdaxiləsi olmadan təhlükəli təbiət hadisələridir. Bu da təbii fövqəladə hadisələrə aid ediləcək. İndi isə keçək növbəti tapşırığa. Əziz dostlar, burada düzgün olmayan fikri tapmaq lazımdır. Fikrimiz belədir. Torpağa çoxlu miqdarda zərərli maddələr dağılanda bunlardan hansı baş vermir? Düzgün olmayanı göstəririk. Torpaq münbitləşir, formasını dəyişmiş bitkilər yetişir, yoxsa məhsuldarlıq azalır. Uşaqlar, bilirsiniz ki, torpağa çoxlu miqdarda zərərli maddələr dağılanda burada məhsuldarlıq azalır, formasını dəyişmiş bitkilər yetişir, torpağın münbitləşməsi isə mümkün deyil. Deməli, doğru olmayan fikir məhz A variantı olacaq. Əziz şagirdlər, sizə sonda bir tapşırığımda olacaq. Hansı texnogen qəzanı ən təhlükəli hesab edirsiniz? Bu qəza baş verərsə, vura biləcəyi ziyan haqqında mətn tərtib edin və dəftərinizdə yazın. Bugünlük bu qədər. Sonda sizə bir tövsiyəm də olacaq. Koronavirus xəstəliyindən qorunmaq üçün ara məsafəsini saxlamağı, tibbi maskalardan istifadə etməyi, gigiyena qaydalarına əməl etməyi, əllərinizi tez-tez sabunla yumağı unutmayın. Qaydalara riayət edək ki, sağlam qalaq. Bugünü bu qədər. Sağ olun, dostlar. Salam, əziz uşaqlar. Bugünkü dərsimiz xalq rəqsləri və variasiyadır. Dərsliyimizin 52-ci, 53-cü səhifələrində bu məlumatla tanış ola bilərsiniz. Uşaqlar, bu günlər biz sizinlə şalaxo rəqsi haqqında danışacağıq. Azərbaycan xalqının çoxlu sayda xalq rəqsləri vardır. Onlar çox şaxəli inkişaf etmişlər. Bu rəqsləri xalqımız çox sevə-sevə bəstələyirdilər. Bu rəqsləri yaradan el sənətkarları
Əvvəlcə 4 və ya 8 xanəlik bir melodiya yaradırdılar. Sonradan bu melodiya ətrafında variasiyalar quraraq bu melodiyanı rəqsə çevirib inkişaf etdirirdilər. Şalaxu rəqsi də belə rəqslərdəndir. Şalaxu rəqsinin də əsas melodiyası saxlanaraq, müxtəlif variantlarla dəyişiklik etdirərək şalaxu rəqsi qurulmuşdur. İndi isə gəlin sizinlə şalaxu rəqsini izləyək və rəqs edək. Uşaqlar, şalaxu rəqsi qədim Azərbaycan xalq rəqsidir. Şalaxu rəqsinin adı şələ, yəni odun şələsi sözündən götürülmüşdür. Şalaxu rəqsi cəd tempində olduğundan onu adətən kişilər rəqs edir. Uşaqlar, indi isə gəlin sizlə bir sual ətrafında araşdırma aparaq. Azərbaycan xalq rəqsləri ilə variasiya quruluşu arasında hansı əlaqə vardır? Gəlin sizinlə şalaxu Azərbaycan xalq rəqsinin notlarını izləyək. Şalaxu rəqsi 8-də 6 və yaxud 4-də 3 ölçüdə dəyişən ritmə malikdir. Uşaqlar, gəlin sizinlə şalaxu rəqsinin melodiyasını yadımıza salaq. Rəqs buraya qədər 8-də 6 ölçüsündə bəstələnib. Sonra bir tak 4-də 3 ölçüsündə ifa olunur. Sonra yenidən 8-də 6 ölçüsünə qayıdırıq. Yenidən 4-də 3 ölçüsü. Yenidən 8-də 6 ölçüsü. Beləliklə, bu rəqsdə 4-də 3 və 8-də 6 ölçüləri müntəzəm olaraq növbələşir. Bu da musiqinin inkişafına gətirib çıxardır. İlk melodiya variasiya formasına çevrilir. Deməli, Azərbaycan xalq rəqslərində də variasiya quruluşunun elementlərinə təsadüf etmək olar. İndi isə gəlin sizinlə bir rəqs dinləyək. Uşaqlar, biz bilirik ki, mart, aprel, may ayları yaz aylarıdır. Yaz aylarında hava isinir, insanların əhval-ruhiyyəsi daha şən və şad olur. Fikrət Əmirovun Lirik Rəqs piyesi də məhz bu əhval-ruhiyyədədir. Uşaqlar, bu fortepiano piyesinin tempi canlıdır, 4-də 3 ölçüdədir. Fortepiano piyesi si minorda bəstələnib. Uşaqlar, siz bilirsiniz ki, major tonallıqları şən, minor tonallıqları qəmgin olur. Amma bu piyes si minorda yazıldığına baxmayaraq canlı tempi ona şən əhval ruhiyyə verir. Gəlin sizinlə lirik piyesi dinləyək. Uşaqlar, Fikrət Əmirovun lirik rəqsi xoşunuza gəldi mi? Onun xarakteri necə idi? Bəli, şən xarakterli idi. Uşaqlar, biz bugünlər sizinlə şən xarakterli bir mahnı da keçəcəyik. İndi isə gəlin sizinlə Gəl ay sığırçın mahnısını öyrənək və oxuyaq.
Bu mahnını Ramiz Mirişli şair Rəfiq Zəkanın sözlərinə bəstələmişdir. Mahnının iki bəndi vardır. Bir nəqarəti. Gəlin sizinlə mahnının ifa tərzini öyrənək. Gözləyirəm mən səni, hardasan ay sığırçın. Gözləyirəm mən səni, hardasan ay sığırçın. Mən ki yuva qurmuşam, nə zamandır sənin için. Mən ki yuva qurmuşam, nə zamandır sənin için. Dəcəl uşaqlar kimi mən səni qorxutmaram. Balaların olanda yuvadan uçurtmaram. Balaların olanda yuvadan uçurtmaram. İndi isə gəlin ikinci bəndi öyrənək. Nə vaxt edək mən səni gözləyim ay sığırçın. Nə vaxt edək mən səni gözləyim ay sığırçın. Gəl səni gözüm üstə bəsləyim ay sığırçın. Gəl səni gözüm üstə bəsləyim ay sığırçın. Dəcəl uşaqlar kimi mən səni qorxutmaram. Balaların olanda yuvadan uçurtmaram. Balaların olanda yuvadan uçurtmaram. İndi isə gəlin mahnını müşahidə edib oxuyaq və öyrənək. Gözləyirəm mən səni, hardasan ay sığırçın. Gözləyirəm mən səni, hardasan ay sığırçın. Mən ki yuva qurmuşam, nə zamandır sənin için. Mən ki yuva qurmuşam, nə zamandır sənin için. Dəcəl uşaqlar kimi mən səni qorxutmaram. Balaların olanda yuvandan uçurtmaram. Balaların olanda yuvandan uçurtmaram. Balaların olanda yuvandan uçurtmaram. Ne vaxt edək mən səni gözləyim ay sığırçın. Nə vaxt edək mən səni gözləyim ay sığırçın. Gəl səni gözüm üstə bəsləyim ay sığırçın. Gəl səni gözüm üstə bəsləyim ay sığırçın. Dəcəl uşaqlar kimi balaların olanda yuvandan uçurtmaram. Balaların olanda yuvandan uçurtmaram. Balaların olanda yuvandan uçurtmaram. Uşaqlar, mahnını oxumağı unutmayın. Bugünlük dərsimiz bitdi. Sağ olun, hələlik.